Hal-hazırda gördüyünüz kimi Tovuz rayonunun Yanıqlı kənd 2 sayılı tam orta məktəbindəyik. Qeyd edək ki, qəzalı və acınacaqlı vəziyyətdə olan bu məktəb binası hər an uçmaq təhlükəsindədir. Burada çalışan müəllimələrin sözlərinə görə dəfələrlə aidiyyatlı qurumlara müraciət etsələr də bugünə dək heç bir nəticə əldə edilməyib. Sinif otaqlarının hörüklərinin çatları genişləndiyi üçün çölü sərbəst görmək olur. Qış aylarında sinifdə oturdun və ya açıq havada oturdun heç bir fərqi yoxdur. Çünki yağış yağan zaman da birbaş sinif otaqlarına yağır. Məktəbin binası isə hər an uçmaq təhlükəsi ilə üz-üzədir. Söhbət 3 kəndin şagirdlərinin təhsil aldığı Tovuz rayonunun baxımsız vəziyyətdə olan Yanıqlı kənd 2 nömrəli tam orta məktəbindən gedir. Qəzalı vəziyyətdə olan məktəbin həmçinin pəncərələri sınıq, qapıları isə yox vəziyyətindədir. Məktəbin müəllimləri isə yaranmış vəziyyətlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etdiklərini, lakin bugünədək heç bir nəticənin olmadığını bildiriblər. Müəllimə Pərvanə Zamanovanın sözlərinə görə təyinatla bu məktəbə gələn müəllimlərin əksəriyyəti məktəb binasının acınacaqlı vəziyyətdə olduğundan burada işləməkdən imtina ediblər. Məktəbimiz gördüyünüz kimi qəza vəziyyətindədir. Şüşələr qırıqdır. Yağış yağanda yuxarıdan aşağı su tökülür. Bizim məktəb çox qəzalı məktəb vəziyyətdədir. Beton plitələr var. Şagirdlərin təhlükəsi üçün çox təhlükəlidir. Az qalır ki, bütün qavları partanın üstünə qoyaq, yağış yağanda ki, uşağın başına yağmasın. Və 1-45 dəqiqə biz partaları o yüzə bu yüzə çəkirik ki, uşaqlar islanmasın. Tovuz rayon təhsil şöbəsindən isə məsələ ilə bağlı artıq yuxarı distansiyalara məlumatın verildiyi bildirilib. Rəhmiyyə Hüseynova, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.